Hər vaxtınız xeyirli olsun. Hər birinizi salamlayırıq Bakı Retro FM və bizim görüş məkanımızın dəyişilməz ünvanı 93.3 dalğası və biz yenə də sənətin səsi olaraq sizin görüşünüzə gəlmişik. Əlbəttə ki, tək deyiləm. Əlbəttə ki, sənət aləminin ən gözəl sənətkarları ilə qonaqlarımızla sizin görüşünüzə gəlirik və verişimizi Mədəniyyət Nazirliyinin təqdimatında dinləyirsiniz və bu gün də çox maraqlı bir mövzumuz olacaq. Azərbaycan musiqi sənətindən biz danışdıqca bütün sahələrə, bütün janrlara, bütün musiqi alətlərinə müraciət edirik və bugün isə əziz musiqi sevərlər, Azərbaycanda nağara sənəti və bugünkü inkişaf dövründən söhbət açacağıq və qonağımız da əlbəttə ki, ustad nağara ifaçısı, əməkdar artist, Azərbaycan Milli Konservatoriyasının müəllimi Kamran Kərimovdur. Xoş gəlmişsiniz, Kamran müəllim. Təşəkkür edirəm, Sevin xanım, dəvətinizə görə. Bu gözəl bir işə dəvət elədiyiniz üçün çox pozitiv enerji almışam. Çox sağ olun. Yaxşı olun. Təşəkkür edirik Kamran müəllim. Sizin ümumiyyətlə bugün nağara sənətində böyük işləriniz, böyük töhfələriniz var. Milli Konservatoriyada siz instrumental ifaçılıq kafedrasında həm muğam kafedra, həm not kafedrasında dərs deyirsiniz, yeni nəsil böyüdürsünüz. Amma mən istərdim lap əvvəldən başlayaq Kamran müəllim ki sizin bu sənədə bu qədər musiqi alətləri içəri sırf nağaranın üzərində nə zaman anladınız ki, bax, nağaranın üzərində dayanacağım, nağara ifaçısı olaraq bu sənəti davam etdirəcəm? Çox sağ olun sualınıza görə. Mən onda uşaqlıq dövrünə keyif çıxacağım. Aha. Deməli, artısa mən ana tərəfdən musiqiçi ailəsində doğulmuşam. Var musiqiçi. Bəli, mənim dayım gözəl sənətkarımız, usta sənətkarımız Elşən Qasımov, mənim həm ustadım olub, həm də dayımdır. Aha. Onun da atası Nəriman Qasımov, mənim babam. O da düzdür, tanınmış ifaçı olmayıb, amma düzgün yönləndirib həm oğlunu, həm də məni, məli ustadım da Elşən müəllim olub. Nağara üzrə. Bəli, bəli, nağara üzrə. Düzdür, o balaban ifaçısı da olub. Onun Aha. əslində doğma dayısı, babamın doğma dayısı, Azərbaycanda ilk Azərbaycanlı olaraq bunu klassiklər bilir, yəni klassik klarnet ifaçıları. Aslan Quliyev ilk, deməli, not ifaçısı olub klarnet üzrə. Aslan Quliyev. Aslan Quliyev. Bəli, bəli. Hətta indiki yəni not ifaçıları, klarnet ifaçıları deyir ki, o bizim ulu babamız sayılır da. Yəni mən də özümü xoşbəxt sayıram ki, mən belə bir nəsildən nümayəndəsiyəm. O ki, qaldı mənim musiqiyə. Evet, o zaman təsadüfi deyil. Sizin sırf nağara üzrə təhsilinizə. Hardasa 3-4 yaşlarımda mənim stollar, dizimdə yanmırdım, ifa edirdim. Mən sonra danışıldı. Bəli. Anam deyib ki, bu uşaq bəlkə bunu nağaraya qoyar, deyib, yox, hələ uşaq deyib. Görüb ki, 5-6 yaşım var, artıq bu yanmır, deyib, onu da yaxşı istəməzdim olsun, çünki əziyyətli peşədir. Anam deyib ki, sən də bu peşədəsən də, o da olsun. Yəni, belə mənə çağır, dəvət edir, yəni, onda piyanələr evində dərs deyirdi o, Elşən müəllim, mənim dayım. 5 il orada onda oxudum, sonra 1991-ci ildə təbii ki, onun dərslərinə gedən dövrdə babamla da, məsələn, bir fitlə rəqslərimiz, qədim rəqslərimizi çalardı, mən də onu müşahidə edərdiniz. Ay, oradan başlanan yol. Sonra 1991-ci ildə düzdür, daim mənə not yox, belə öyrədib, yəni şifahi, nağaran sillərini öyrədib, amma not şəklində yox. Not şəklində məni apardı, sonra onun öz müəllimi olub. Fikrət Mirzəbiyov bizim bütün ustadlarımızın müəllimi, böyük müəllimimiz olub, Allah onu qəni-qəni-rəhmət eləsin. Bütün cəmi, dünyasını dəyişən ustadlarımızı Allah rəhmət eləsin. Yəni, apardı onun yanına və bir il mən, 1990-cı ildə bir il onun not öyrətdi mənə və o indiyənə kimi də onun o öyrətdiyinin
belə demək olarsa çörək yiyirəm də, yəni. Bəli. Onun bəhrəsini görürəm. Bəli. 91-ci ildə uğurla Azərbaycanlıya qəbul oldum. Orada o da mərhum sənətkarımız Xanlar Hüseynov mənə dərs keçdi orada. 4 il oranı bitirəndən sonra mən qəbul oldum Musiqi Akademiyasına 1997-ci ildə. Düz orada Nağara şöbəsi yoxdur, orada zərb aletləri. Aha. Dünya, yəni klassik zərb aletləri. Yəni Avropa musiqi aletləri. Marimbafon, bəli, kslafon, kiçik baraban, timpani, litavrlar. Amma o vaxt Bakı Musiqi Akademiyasında bir yerdə idi. O milli, bəli, bəli, xalçağ aletləri yadımdadır. Bəli, bəli. O, hə. Və o 2002-ci ildə oranı bitirdim. Hətta orada o dövrdə Fikrət Əmirovadına zəb alətləri festivalı keçirirdi. Orada yəni diplomat olmuşdum mən. Hə. Hətta festival var idi o vaxt. Bəli, bəli. İndi amma keçirilmir. Yox, indi festival keçirilmir. Onu demək istəyirdim ki, 2018-ci ildə deməli, Təhsil Nazirinin Uşaq və Gənclər İnkişaf Mərkəzinin direktoru Firuzə Sultanzadə başlığı ilə 10 layihəsi olub. Nağaraya çox sevgisi var. Elə oldu ki, məni dəvət edirlər ora münsibiyyət kimi. Bir çox müəllimlərimiz var idi. Təhmasın Məmmədov idi. Bir çox münsibiyyəti var idi. Bəli. Oradan deməli, elə maraqlı festival idi ki, hətta uşaqları Quba rayonunda, məsələn, düşərgə kimi 3 gün orada ustad dərs keçirlər, futbol oyunu, tenis oyunu, belə də maraqlı... Cəlb edici... Hə, bəli, bizim dövrümüzdə düz olmayıb belə festivallar, amma çox şadam ki, yəni belə festival, məsələn, layihələr. Şəxsən Firuzə xanımaya buradan da təşəkkürümü bildirirəm ki, belə bir layihə qoyub. Var, bir təb... O artıq silsilədir, 2 ildən bir olur. Davam bəli, edir, çox bəli, gözəl, bəli. Bu axıncı il, bu il oldu, may ayında. 5-ci, o hətta 3-cü, 5-ci deməli müsabiqədir, Respublika müsabiqəsi və 3-cü beynəlxalq müsabiqə. Buradan Türkiyədən, İrandan, Rusiya dövlətlərindən, yəni iştirak edənlər oldu, qrampiri alanlar oldu. Bizdə də ilk dəfə mənim də tələbəm demək olar, Murad Ağabalıoğlu, yəni orada qrampiri olmuşdu ilk dəfə. Bu sizin sonra, uğurunuzda həmdir. Hə, bəli, bəli, sonra ikinci dəfə qrampirini udan mənim daim ustadım Elşən Qasımovun tələbəsi qrampirini udur. Yəni, şükürlər olsun ki, necə deyim, mənim o... Bu nəsil yetişdirir. Bəli, məktəbin... Bəli, yəni, davam edir. Bəli, bəli. Çox gözəldir. Bu həm də Milli Konservatoriyada da. Yəni, axın var, maraq var mı? Bəli, bəli, yəni, bəli. Nağara musiqi alətinə. Yadıma gəlir, sağlığında muğam ustadımız, xalq artisti Əli Baba Məmmədov hər zaman müsahibələrində söylərdi ki, ritmi olmayan musiqiçidən sənətkar ola bilməz. Ritm musiqiçi üçün çox önəmli xüsusiyyətlərdən biridir və doğrudan da ritm özü bir böyük elmdir, özü bir ayrıca bir elm, bir dünyadır və çox güman ki, nağara musiqiçiləri arasında doğrudan da ritmin olması isə daha önəmli, daha qabarıq, yəni buna nəzər yetirilsin. Yəni, yəqin ki, bu əsas xüsusiyyətlərdən biridir. Təbii ki, musiqi məktəbinə uşağı qəbul edəndə onun birinci ritmini yoxlayırlar. Bu əsas şərtdir. Çünki musiqi duyumu, ritm duyumu olmasa, o musiqi ifa edə bilməz. Eləsə də o tam musiqiçi kimi formalaşa bilməyəcək. Yetişməyəcək, bəli. Bəli. Yəni, ritm, Əlbəbun Məmvalla rəhmət eləsin, özü də əslində nağara ilə başlayıb, nağara ifası kimi. Aa, ondan bəli. Gəlir biz o. Biz o, xanindələrimizdə var ki, Azı Baba Hüseyin oldu, Al-Hazırda məsələn, Allah rəhmət eləsin onlara. Sonra Tələt müəllim idi, sonra Teyyub Aslanovlu xalq artistimiz. O da nağarada ifa. Nağara ifası, bəli, oyunla başlayıblar. Hiss olunur o. Hiss olunur. Bəli, oxumağında içində ritim var. Yəni o hiss olunur. Demək ki, bu bəlkə də xanəndələr də nağarada ifa etməyi bacarmalıdır. Necə ki, onlar o qavalda özlərini müşahidə edirlər. Bu da bir növ buna sübutdur. Yox, təbii ki, nağarada demək olmaz. Dəftə bunlar onsuz da xanəndələr. O qaval daşı var, məsələn. Bəli, qaval daşı. Yəni bunun... Yox, məsələn, xanəndə ümumiyyətlə hər bir musiqiçi, yəni ritmdən xəbər olmalıdır, ritm duymaq olmalıdır. İstər xanəndə, istər musiqiçinin özü, qarmon ifadəsi, tar ifadəsi, yəni fərq etmir. Bəli. Hə.
O ki qaldı, ümumiyyətlə ritm ifasları da məsuliyyət daşıyır ki, biz daha dərindən bilməliyik. Hmm. Bir var musiqisi, məsələn, qarman ifasıdır, bu ritmi bilməlidir. Bir var ki, ritm ifasının özü daha dərinliklərə getməlidir. Təəssüf olsun ki, məsələn, bizdə hal-hazırda biraz toya meyilli olan musiqilər də var. Yəni, 6-8 ölçüsü o hər bir şeyi demir. Yəni, dünya musiqilərinə baxanda, bizim öz aşıq musiqilərimizə baxanda qəliz ölçülərimiz var. Ümumiyyətlə, dünyada iki ritim var. O vaxt Fikrət müəllim deyib, düz deyir. Tək və cüt ritimlər. Yəni, tutaq ki, 4-4 ölçü cütdür. 4-3, 4-5 tək sayılır. Yəni. Bunlardan doğur. Bütün əsərlər, bütün növlər, sənət formalar, qrupirovkalar. Yəni onları bilmək, yəni mütləqdir. Bu sanki əlifbasıdır da. Bəli, yəni ki, Allah Taala ritm sözünün Yunan sözü olub mənşəli, yəni uyğunluq deməkdir, tənzim deməkdir. Allah Taala da məsələn bax təbiətdən götürsək necə yaradıbsa, günəşin batıb çıxmasının özünün ritmi var. Allah Taala yəni ürək döyüntülərimiz, öz ritmi özü, var, öz nəbzindir. Addımımızda, hər danışığımızda hamısı ritmdir. Yəni hecalarımızda, şeir, vəzinlərimizdə hamısı ölçüdür bunlar, hamısı ölçüdür. Elə həyatımız da ritmdən ibarət. O bir söz var, deyir, o ritmdən düşməyək, ritmi azaltmayaq, ritmi belə deyək də astalamayaq, yəni ritmlə həyata davam edək. Mən istərdim, Kamran müəllim, sizi bir qədər ötən illərə aparaq, o ritmlərə qaytaraq. Yadınızdadır mı bu? Bu olub 2015-ci ildə. İlk dəfə Azərbaycanda keçirilən Avropa oyunlarının. İlk dəfə Avropa oyunlarında, bəli. Orada biz bağlanışda iştirak edirdik. Açılışda elə bir ki, Finlandiyanın desən rejissorları iştirak edirdi. Orada Nağra Vası, Xalq Arsimiz, Nadir Şilonun qrupu iştirak edirdi. Açılışında. Amma bağlanışında qismət oldu, Almanlar rejissorluq edirdi və musiqi işinə onlar baxırdı. Hətta may, iyun ayında keçirildi bu. Noyabr ayından onlar gəlib burada məşğul olurdular. Bizim musiqiyi götürüb aparırdılar. Bəli. İtimlərimizə qulaq asırdılar. Elə də məşqlər başladı. Orada o layihədə elə bir şey olar ki, bütün o bağlanışın ritm tərəfindən, yəni mənə var edilmişdir. Sizə etibar etmişdir. Hə, deməli, orada bir formada da düz orada asılışda oldu. Himdən sonra bizim sıxışımız oldu. Orada iştirak edirdi milli alətlərdən əməkdar artistlər Əliyağa Sədiyev idi, Şirat Fətəliyev idi, Meri xanım Eyvazova idi, Kaman Sifası. Sonra deməli bu heyətlə biz başladıq, amma orada digər kompozisiyalarda ancaq məsələn ritm formaları var idi. Onları mən qrup halında tək formada ifa eləmişəm. Bir versiyada dedilər ki, bəs burada bir rəqs var. Biz deyirik ki, yəni bizim Azərbaycan Dövlət Rəqs ansamblı yəni iştirak edirdi. Bəs biz deyirik ki, sən onu ifa eləyəsən də o rəqsi. Mən deyim ki, rəqs yəni musiqilidir, yəni dedilər, yox. Onlar nağara aləti ilə ifa eləyir, yəni salmadan rəqs edirlər. Haradasa 1 dəqiqə 10 saniyədir. Dedim, onda onun videosunu çəkin, video formasını. Hə, rəqs edirlər. Onu verdim mənə, mən ona baxım uyğun, yəni düzəldim. Çox gözəl alın. O çox mənim üçün də ilk dəfə əslində elə maraqlı bir şeydir, təcrübə idi. Amma çox gözəl, yəni təvazökdən kənara olsa da gözəl alınmışdı. Yəni onların da çox xoşuna gəlmişdi əslində. Mən dedim ki, onlar onların nağara ifasları ifa eləsinlər. Necə, yəni ifa edirlər. Sonra gətirəsiniz mənə. Sonra ifaları çıxartdılar, mən onu elə bir ki, demək olar ki, aykistrof qələdim də, yəni zərbətlərinə böldüm. Yəni necə? Məsələn, qrup halında tutaq ki, arxa cərgələr düzülüblər, məsələn, eyni oynayırlar sinxrom, salist gəlir ortaya, o salistin, məsələn, ayaq zərbələrinə görə mən onu salist formasında burada, məsələn, qoşa alətini qabağa vermişdim, bizim milli alət olduğu üçün. Sonra davul alətlər, məsələn, arxa planda, belə formada bir-bir yazdıq, yəni bu köynə Fialetov, yəni studiyada, orada yazmışdıq, yəni massivı, geniş şəkildə, yəni səs yaxşı alınmaq üçün
Hə, orada yazanda bunlar da maraqla belə baxırlar ki, mənim dostum deməli düz qrup halında idi o çalğı, bu çalğı. Amma iki nəfər yazmışdı onu. Deməli Yusif Əzizov mənim yaxın dostumdur. Davulda o yerirdi. Yəni ifa edirdi. Biz məşq eləmişdik. Not yazmamışdım, amma not kimi yadımızda idi. Yəni hər funksiya, hər alət. Deməli birinci dəfə girdi studiyaya Yusif Əzizov. Başladı da metronom verdilər. Başladı ifa eləməyə. Bunlar da qulaq asırlar, baxırlar. Çalır, dayanır. Keçərək gözləyir, təzədən başlayır. Axıra kimi bitirdi, qutardı. Sonra o bir aləti mən götürdüm, getdim. Üstünə əlavə elədim. Baxdı. Bu nə fantastik bir şeydir. Bu nədir? Yəni heç nədən baxmadan, yataşınızda bu boyda bir dəqiqə 10 saniyəli, 20 saniyəli. Necə bacardınız? Hə. Yəni gözəl layihə idi. Çox bəli. Gözəl, möhtəşəm idi. Mən fərq elədim ki, bu məsələn, sizin üçün də bir yəni sənət yolunuzda bəli, maraqlı bəli, bir bəli. Layihə idi. Bu cür layihələr doğrudan da həm də musiqi işinin inkişafına təkan verir. Hər tərəfli çox belə deyək də sənətinin müxtəlif çox şaxəli olmasına şərait yaradır. Sənət yolunuzda uğurlarınızdan, nailiyyətlərinizdən söhbətimiz davam edəcək. Mən belə başa düşürəm, doğrudan da bir çox məşhur konkret məşhur ritmlər var ki, onların hamısını siz sanki burada yığdınız. Yəni hər bir xalqa məxsus ritmlər var da. Məsələn biz siz söylədiniz bizim o 6-8'lik məşhur ritmimiz. Amma orada biz Latin Amerika ritmlərini də hiss etdik. Nə bilim çox fərqli ritmlər idi. Siz daha belə açardınız o ritmləri. Bu sola ritm qrup halında 2007-ci ildə başladıq. Eliyey, yəni nəsə bir şey belə yarandı. Əslində onun başlanğıcını biz xaricdə bir ifası var. Onun ondan götürüb və davamını davam elətdirdik. Orada məsələn 5 çərək ölçüsü var. Sonra məsələn ritimlərin kəsişmələri var da. Tutaq ki 5 çərək gedirsə, məsələn orada bizim arazbar ritmimiz var. Bə, o da siz... hə, onun üstündə paralel gedir. Biraz qəriz görsənir. Sadəcə gəlir, sonra birləşir. Yəni o altdakı gedən əsas bəli. Kök ritimlə. Sonra oradan düşürük 12-8-liyə, sonra 6-8-liyə, sonra 4-4-ə. Bunların ən çətini çalmaq olar. Bir var saxlayıb, sonra ifa edirsən. Bir də var ki, ona keçid edirsən. O keçidi fikirləşmək bir də çətindir. Yəni qabarıq bilinməsin ki, yəni... Elə mən onu soruşacaqdım ki, ən çətini nədir? Hansı ritimdən hansı ritimə keçmək? Yox, ümumiyyətlə... Hər hansı bir ritim, onu yerə birinci zövq olsun, yəni gözəl səslənmək üçün, çünki ritim ifasına baxır, yəni qabarıq yəni səslənməməlidir. Yəni o keçidlər də yumşaq formada bəli olmalıdır, o çətinliyi var, bir kompozisiya var idi, əməkdar artistimiz Etram Hüseynovun ifasında. Hansı? Əlbaba Məmmədovun. Şüştər təsmiyyidir deyəsən, Malik Mansurov xalq artistimiz, gözəl sənətkarımız. Hə, onun rəhbərliyi ilə qrup alında mən də dəvətliyim ora və Bəmin Ağrada, yəni də Yusif Əzizov və Qoşun Ağrada Eyvaz Həşimov, gözəl musiqimiz bir yerdə idi. O, Malik Mansurov burada not yazmışdı həmən o təsdif üçün, yəni qruplaşdırmışdı, yəni baslara, sonra bəm kamansıya, kamansıya notlaşdırmışdı. Mənə demişdi ki, amma burada kaman sənə simvolik not yazıram. Amma sən özün musiqiyə yanaşmanla yanaşarsan, özün hazırlayacaq. Bu nə oldu? O hazırladı, mən o lent yazısını götürdüm. Yəni, yazmışlar məşqi. Getdim məşqə. Getdim, bir yerdə oturduq, elədik. Hə, orada bir solo yer var idi. Mənə dedi ki, biz o keçidə gətirəcəyəm. Dedi, burada sola verirsə, deməli ölçü 4-4-dir. Onlar triolilə tez tempdə gəlib çıxır, əlbə ki tez tempdə 6-8-liyi çalmalıyıq da biz. Və sonra gəlib düşməliyik 4-4-də asta tempə. Aa, birdən-birə. Hə, o dedi ki, burada sola çalırsan, dedim ki, bəs nə qədər yəni? Nə formada? Dedi ki, nə qədər istəyirsən, yəni ifa edir. Yəni vaxt verir. Nə qədər ifa edirsən, elə deyəndə ki, dedim, ə, yaxşı. Təsnifin içində çox böyük ola bilməz bu. Böyük olamaz, bəli, musiqiyə görədir. Bunlar hamısı şərtdir. Nədən başlayırsan, onu görə, yəni, məsələn, deyə bilərlər ki, anavara burada başdan sola çal və yaxud ortasında burada çal. Mən çox ansamblarda olub ki, demişəm ki, yox, bu
Mesela bura manzaranın baştan düz gelmiyor. Ben uygun de. Gelmiyor bura. Ha. Sonra da razılaştılar ki düz değil de yani bu. Neyse o maaş masrafı verdi. Dedi ki bu ne istedi, üreyin istediğin kadar. Baktım formaya, gördüm ki yok. Bura biz uzun yaraşmaz. Teslifti. Hem de bu girişti. Hele ifası okumuyor. Hele kanalda okumuyor. Ha. Çok gariziydi. Çok. Çetin idi yani o formanı düzeltmeyi. Sonra maaş mühendimi sağırdım ki bir tane oyunla çalak. Sonra birleşip ifa ediyoruz. Geldi ifa ediyoruz ki bu sizde olup bu yani ya teze hazırladın yok o teze lazım. Bunu sen biraz tevazı kenarına kenarda onun söz dedi. Dedi ki tamam sen burada olmasan bunu kimse alacak bu yerinde. Belli. Yani o bir tapıntıydı yani o yani işlemi genelde zahmetti. Belli belli. Aslında yani, öyle insanlar mesela kenardan dinleyende düz müzikçiler o ritmi bilenler daha yakışı sizi anlayıp duyar. O geliz doğrudan da meseleleri ama kenardan dinleyende de insana öyle en büyük zevki veren bilirsiniz nedir? O ki yüksek ritimden birden bire düşürsünüz. O bak siz söylediniz. 12 8'den düşürsen bir de gördün 4'e. Ve o ben nece düşürsen? Ben nece? Olsun, bak en çok öyle zevki onun özünde de bir müzikçi milacık kat olmalıydı hadisa ben diyerdim. Belli. Yani o ritme gelende ritim bizim muğamlarımızın özüne mahsus karakterine göre var ritimleri bizim. Var. Yok ritmik muğamlar pek hiç. Eren, ama her muğamın da öz ritmi var. Yok özüne göre, öz hasiyetine belli. Göre. Mesela Humayun muğamı ağır muğamdır. Orada ben mesela özüm için görürüm ki bəm alet lazımdır, zərb aleti bəm. Yani onu istiyor. Veyahut mesela ben talebelerime de diyorum konservatuvarda bu aslında dersten kenarda ama diyorum ki o yöndemde inşaat olsun da. Mesela renk devametlerimiz var ki birinci zerbe nağranın esiyle başlıyor. Öyle deyirler musikide esiyle. O zerbe çok adam mesela fikir veriyor ki o kökte de o yani ses ya yok. Mesela bu ses yazma sözünde kabarık bilinir. Yani ansambl heyeti ne kadar küçük olursa o nağaranın kökü hariciliği bilinir. Yani nağaranı da köklemeye notu, lazımdır. Yok mesela ta ki yansısa dergametli tanalığı mesela soldir. Sen ona uygun kökü alırsan esas belli. Tanalığı ona uygun kökleyirsen. Kökleyirsen sonra olabilir ki mesela ama köke gelmir mesela onun tesisasını veya kovartasını musikiye uygun da kökü bu mütlak olmalı. Mesela bak bunları diyelim ta ki ele yer var. Yani onu getirdim ki mesela Sarı Gəlin musiqisiydi. Sarı Gəlin musiqisiyle musiqisini birinci nağara müşahid edirsə bəm alet ses olmalıdır orada. Mesela zil toy yani, mümkün değil. Aletiyle mesela zil nağara ile veya plastik üzle. Dəri nağara başqa üz başqadır. Yani plastik üz başqadır. Mesela Sarı Gəlin musiqisini mən zil nağara ile plastik aletle ben neyse mücadele ediyorum. Ben eleyebilmem şahsen. O alet bende de olsun. Ben ona göre de aletimde mesela bir yüz plastikli bir yüz dereli. Siz mesela, onu değişirsiniz. Belli musiki göre. Öyle olur ki formalar mesela canlı efirde olmuşuq. Olup mesela Sarı Gəlin daha iyice muğam olur. Sonra daha iyice oynaq mağını. Çövmüşem mesela dəri hissesini köklemişem. Çalmışıq sonra muğamdan sonra fırılmışam. Musikiye uygun. Oynatsa plastikliyle veyahut belə formalar var. Ben bunu çalışıram ben konservatuvarda. Bugün yani, pedagoji fəaliyyətinizdə siz onları aşılırsınız. Çox maraqlıdır. Bugün məsələn siz söyləmişsiniz müsahibələrinizdə demişsiniz ki pis alet yoxdur, pis ifaçı var. Yaxşı ifaçını necə seçə bilirsiniz? Məsələn 5 nağaranın içərisində birgə ifa etsələr o onu hər an belə deyək də tuta bilirsiniz. Bilinir, bəli, bəli, bilinir. Yəni bizdə də tutaq ki məsələn radio versiyasında taraq olarsansa bu çağırdan və yaxud ştrixindən bilsən ki məsələn bilə bilirlər ki hətta mən də artısı bilə bilirəm ki məsələn hansı ifasıdır bu məsələn nağırada da məsələn deyə bilərsiniz ki məsələn nağırada eyni orta qıraq şapalaqlar yox çağı üslubu əl səsi toxunuşu əl səsi bəli çıtma səsi
qarşı balan səsi, bunlar hamısı çalğın manierasından hiss olunur ki, bu məsələn, tutaq ki, məsələn, Elşən Qasımovdur və yaxud bu Qulam Süleymanovdur. Yəni, bu nağarada da o yol var, deyir, məsələn, necə ki, tarda deyirlər, nə bilim, Əhsən Dadaşov yolu, nə bilim, Habilin yolu. Bəli, var, var. Nağarada da var o bəli, yol, var, bölünür onlar. Bəli, bəli, mən məsələn, haradasa başlayanda ümumiyyətlə böyük sənətkarımız deyir ki, ifası 30 yaşına qədər özünü salmır. Yəni müəyyən, onu bunu salır, yəni qulaq asır, onu oxşadır. 30 yaşından sonra, yəni o özünü tapırsa, tapırsa, tapmırsa, heç. Yəni şükürlər olsun ki, məsələn, mən ustadım Elşən müəllimin yolunu, yəni mən video kasetlərinə, toyda mənə baxmışam. Mən əzbərləmişdim də bir demək olar. Yəni kasetini götürdüm 3 aylarla məndə qaldı, əzbərləyirdim. Amma canlı da dərk eləmirsən də onu, o onun yaşayışıdır. Yəni onun yanaşmasıdır. Onun ritmidir. İfa edə bilərsən, düzdür. Bəli. Amma sonra neçə illərdən sonra öz dilindən eşitdim ki, dedi ki, amma sən neçə illərdə artıq özünü tapmısan. Yəni mənim üçün o böyük söz idi. Yəni ustadından eşitmə. Kamran müəllim, amma sözünüzü kəsirəm, siz ailənizdə ki bu musiqiçilər, nağara bəli, ustadları olub, bugün sizdə necə, nağara dəyişirmi musiqi aləti, məsələn, yoxsa elə həmin ki? Mən üzr istəyirəm, mənim evladım hal-hazırda fortepianoya konuşam mənə bəli, biraz meyli onadır, yəni nağara aləti istəmərəm, biraz çətindir. Çətindir. Nədənsə bütün musiqiçilər o çətinliyi görüb, o öz övladını öz yolu ilə davam etdirmirlər. Başqa bir musiqi, amma fortepianonun da öz çətinliyi var. Yox, hər bir alət çətinliyi, ona gətirmək istəmirəm. Yəni, istəyərəm ki, övladlarımdan biri hər bir musiqi alətində, hansısa musiqi alətində ifa eləyə bilsin. Yəni, musiqi yəni zövqü də formalaşır. İstər evdə, İstər onun bacısı və ya qardaşı o tərəfdən də formalaşır. Yəni ona görə qoymuşam. Yəni davam istəmərəm. İnşallah başqa peşə sahib olsun. Çünki çətin. Bir də deməli musiqidə bu müxtəlif sənət növlərində nə var deyirlər. O əsasən də instrumental ifaçılıqdan danışırsa o instrumentalistlərdə məsələn tarda, kamançada, digər musiqi alətlərində ki hər ifaçının, ustadın öz xalları var. Öz o ştrixləri var. Bəli, bəli. Çox güman ki nağarada da o var. Sizin sırf özünüzün bu ritm aləminə gətirdiyiniz hansısa bir xallar var mı ki bu Kamran Kərimovun o ifasıdır? Valla estağfurullah, bunu təvazikadan kənar olsa da mən kənardan yəni eşitmişsiniz mi? Yox, bəli eşitmişəm, təbii tələbələr də yəni mən gedə bilmədiyim yerlərə artıq şükürlər olsun çalışırlar ki tələbəm olsun, keç olmasa onun yardırsa qoxusu olsun da yəni. Valla onu mən yox, musiqiçilər deyir, amma bəli, eşitmişəm. Şükürlər olsun ki, yəni xeyirli olsun. Bu gün, məsələn, Milli Konstitutorda sağ olsun, Siyavuş Kərimi, Profesor Xalqarçısı, yəni Konstitutorun rektoru 2007-ci ildə mənə dəvət edildi ki, sən bu dövlət işində işləsən, dedim ki, xeyir, o vaxt dönəmində işləmirdim. Bəli. Dedi, bəs sən bu qədər dövlət tədbiri çalırsan, Eydəliyə Fondunun, yəni Mədəniyyət Nazirinin də dəstəyinə olan tədbirləri. Amma dövlət üçün düşünürsən, biz gəl bizə də, Milli Konstitutoriya. Onda orada o 10 layihəsi dəsində instrumental rəqs dərsi. Instrumental rəqs dərsi. Bəli, bəli. Yəni instrumental rəqs rəqslərimiz yoxdur. Onların yəni dərs formasında bəli, tədrisi. Onu gözəl sənətkarımız Aydın Əliyev, Qarmon ifasımız onu dəvət elədi. O da gözəl bilizimizdir bizim, yəni rəqslərimizin. Mənə dəvət edib, birinci oynanım, mən konsert mesteri formasında çalışdıq və çox həm Aydın Əliyevin mənə kömək oldu ki, rəqslərin daha dərinində getdim, yəni müşahid formasında. Məsələn, mən o vaxtı qulaq astım, yəni müşahid formasında rəqslərimizə bizim böyük sənətkarımız Ağa Süleyman müəllimə, Zöro müəllimin müşahidlərinə, böyük qabal ustadımız, mərhum sənətkarımız
hər iki sənətkarımız, Ağa Süleyman müəllim də, Əzdağa Necəfzadə, gözəl sənətkarımız, Qabal ustad olub. O da müşahidə, yəni onun müşahidlərinə də qulaq asdım. Bir çox sənətkarlarımızı. Təbii ki, Elşən müəllim mənə deyirdi ki, ancaq mənə yox, bütün sənətkarlardan bəhrələn. Mən də həmən yolu tələbələrə təbii ki deyirəm. Hə, yəni o fən üzrə, yəni dərs formasında qanun ifasları, tar ifasları, kaman ifasları, balaban ifasları o dərsə gəlirdi. Yəni bir çox rəqslərimiz varsa 200-300-ə yaxın rəqslər üzə çıxdı. Sağ olsun Aydın müəllim, buradan təşəkkür bildirirəm. Yəni Çavuş Məhəmmədə ki məni dəvət edib ora götürdü. Sonra 2006-cı ildə mən orada nağra şöbəsi yox idi orada. Aha. Sonra açıldı, düz olub, bir il sonra bağlı olub. Açıldı, bir il xarici tələbə var idi. Bir il keçəndən sonra yavaş-yavaş tələbələr bildi ki, yəni nağara şöbəsi açılıb, kaman məmurdadır, neysə belə. Axın davam edir. Şükürlər olsun ki, indi arsa 13-14 tələbəmiz var. Bitənlər, bitirilmiş qalanlar qalıb. Mən, yəni bizim konstitusiyada, yəni tədris formasında başqa, yəni ali məktəblərə baxanda, yəni kafedralar bölünüb. Məsələn, bir var ki, Xalq Sağlamlıq Kafedrasının içində muğam da keçirilir. Bəli, not da keçirilir. Amma bizdə məsələn not kafedrası ayrıdır. Muğam kafedrası ayrıdır. Siz hər iki kafedrada Mən hər iki kafedrada çalışıram. Bizdə hər iki kafedrada necə bölünür? Not ifasılığı ayrı keçilir. Amma muğam kafedrasında fərqli özəlliyi odur ki, Maik müəllimin təşəbbüsü ilə yarandı bu və proqram tutduq. Deməli, birinci kursda tutaq ki, tar ifası, kaman ifası, məsələn, Mahur indi muğamın dəstgahını keçir. Nağara ifası da həmən birinci semestri, birinci kursun birinci semestri. Deməli, Mahur indinin dəramədini, rəng və təsdiflərinin ritimlərini öyrənir. Milazik xəttini, pisliyi, bu neyi pisliyi? Əlbəttə, gözəldir. Bütün şərait yaradılıb, tədrisin bu inkişafına əlbəttə ki, təkan verir və nağara ifaçılarının peşəkarlaşmasına, püxtələşməsinə və bugün həm də nağaranın səsi digər musiqi alətlərimiz kimi dünyanı dolaşır. Oradan da ən yüksək səhnələrdən siz bilirik, bir çox ustadlarımızla, həm solo, həm də ki, sənətkarlarımızla, xanəndələrimizlə ansambl şəkildə istər Nəzakət xanım, Mənsum İbrahimov, eyni zamanda Teyyub Aslanov, digər ustadlarla siz bəli xarici ölkələrdə, yəni sayla belə deyək də saysaq belə bitməz. Yəni Çindən tutmuş Asiya ölkələrinə qədər, yəni bu gün Azərbaycan musiqi sənətini, ifaçıl sənətini təbliğ edirsiniz. Çox təəssüf ki, artıq yavaş-yavaş yekunlaşdırmalıyıq, amma sonda təbiət və ritm. Çox maraqlı bir sizin kompozisiyanız var, ifanız var. Mən onu səsləndirmək istəyirəm. Və çox gözəl klipi də var. Mən klipini də izlədim. Orada hətta o göy gürültüsünün, yağışın, nə bilim, o səsləri canlı formada yaratmışsınız. Çox qısa istərdim bu barədə də məlumat verin və daha sonra səsləndirək. 2016-da başladı. 2017-də arzu bir il çəkdi o şey gəldi. Orada fikir oydu ki, yəni göy gürültüsü əslində zərbədir də bu. Bəli. Yəni o təbii səsə görə biz də fikirləşdik ki, bizim alətə bizim profilimizə daha yaxındır. Olan təbii gücü onu oradan bəhərləndi və fikirləşdi ki, onu biz canlı yaradaq. O dövrdə səs rejissoru biz yazdığımız studiyada Vilayət Qəhrəmanzadə dedi ki, bəlkə bunu kompüterdən götürək, o səsi qoyaq. Mən dedim, yox, onda biraz süniləşəcəkdi o səs. Onu mən tapım, elə yazaq. Aha. Elə oldu ki, bir list, məsələn, dəmir idi list. Oyla sonra orada kibritdən istifadə olunub, o səsləri almaq üçün. Nə sonra, maraqlı. Yağış səsini məsələn, adı yağı düşməyini belə, kulukları, məsələn, yağış dənəcikləri. Onu almaq üçün o səsləri tapdıq və nə qədər sevinirdim ki, mən ki, bu əslində bu formaları onu çəkdi ki, sonra gənc ifaçılar görsün, daha da cürüşə gəlsinlər. Belə inkişaf verə olur da. Yəni, əlbəttə. Ola bilər ki, mən bəsitini yaradıram. O bəsit kimi sürsə, daha zəngin şərait yarada bilər ki, o zənginini yaratsın. Bəli, necə deyərlər, o sırf sizin sanki sənətinizə aid edir, tək əldən səs çıxmaz. Siz doğrudan da bunu bir komanda şəklində edirsiniz. Bəli, dostlarımla, bəli. Bəli, həmin o təbiət və ritm səslənməkdədir. Mən sizə təşəkkür edirəm, Kamran müəllim. Bakı Retro FM-ə qonaq gəldiniz, bizim həm söhbətimiz oldu, çox xoş oldu. Sağ olun.
Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Bu gözəl verilişə, zövqlü, mənəviyyat dolu, huzur dolu. Mən bu valla bu verilişə, ümumiyyətlə bu bu dalğaya mən qulaq asanda maşında 93, yəni bu verilişə gəlmişəm deyə demirəm. Allah hamd olsun. 93.3 hazır olur. Bu retro musiqimizə qulaq asdıqca valla mən huzur tapıram. Həqiqətən də belədir. Adam hissənməyə qoymuyor. Yəni, indi biz ki, tıxaclar olur, çox vaxt maşında qulaq asırıq. Huzur tapırsan, çox, bəli. Allah razı olsun sizdən. Çox sağ olun. Yəni sizin rəhbərliyə də təşəkkür, təşəkkür edirik. Bəli. Çox sağ olun, var olasınız ustadlarımızı. Sanki bugün Kamran Kərimovdan bir kiçicik bir ustad dərsi də keçdi. Evet, dinləyicilərimiz, düşünürəm ki, bu sənətə gəlmək istəyənlər də daha da belə deyə həvəsləri çoxaldı. Bugünlük bu qədər.